19 dekabr akşam saatlerinde 19 dekabr bir ay içerisinde de bakın da aynı içerisinde. Ayın 21'i. 2 gün önce 19 dekabr akşam saatlerinde Xanlar Vəliyev DTK'ya Xanlar Vəliyev ölkədən qaçmaq istəyib. DTK'ya aparandan sonra Xanlar Vəliyev səhərisi gecə orada saxlanılıb səhərə kimi səhərsi buraxılan kimi birbaşa gəlib baş prokurorluğa Kamran Əliyevin yanına. Konkret Kamran Əliyevə əl qol atıb Xanlar Vəliyev. Bizdə Xanlar Vəliyev Kamranı döyər əlbəyaxa tabiyə qalsa. Onları da xıranlar qarışanmaz, hamısını xıranlar. Deməli, səsləri bütün nazirliyi götürübdür. Xanlar Vəliyev, hərbi prokuror, baş prokuror Kamran Əliyevin üstünə çığırırmış ki, qışqıra-qışqıra bütün nazirlik səs götürmüşdü. Yəni, baş prokuroran deyək də, baş prokuroranı nazirlik deyil, nazirlik səviyyəsində bir orqandır. Xanlar Vəliyev qışqırırmış ki, sən bütün işləri, bütün cinayətləri, tərtər hadisələrini, bütün hər şeyi mənim üstümə yıxdırmaq istəyirsən. Sən məni sukalıq eləmişsən DTK-ya, satmışsan DTK-ya. Bu alınmayacaq. Konkret Xanlar Vəliyev, Kamran Əliyevin arvadını, ölüsünü, dirisini, kızını, gəlini tikif-tikindən keçiribdir. Konkret Xanlar Vəliyev. Qapınız adı təpiliyib, stolunuz adı təpiliyib. Deməli, əl zəhmətlərin pis gündə dalaşıblar, vəssalam. Yəni, bu barədə bunu deyə bilərəm. Yəqin ki, bu dava hələ uzun sürəcək, bunun başqa temaları da gəlib bizə çıxacaq.